Bakıda ölümə nəticələnən yol qəzası olub. Qala TV bu barədə Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir. Nazirliyin 112 qaynar telefon xəttinə Xətai rayonu ərazisində Lada markalı minik avtomobilin yol kənarındakı dəmir maniyeye çıxılması barədə məlumat daxil olub hadisə yerinə cəlb olunan xüsusi riskli xilas etmə xidmətinə müvafiq xilas etmə qüvvələri sıxıl vəziyyətdə qalan 1952-ci il təvəllüdlü İmanov Xan oğlan Sadiq Xan oğlunu mayitni deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq azadətə üzrə təhvil veriblər. Faktla bağlı araşdırma aparılır.